Dördüncü yerdə adı dillərdə gəzən məşhur Kooperasiya Universitetidir. Kooperasiya Universiteti haqqında ən çox danışılan, rüşvətin ən çox olduğu universitetlərdən sayılır. Bu universitet və universitetin nəzdində olan kollec haqda şikayətlərin ardı arası kəsilmir. Tələbələrin dediyinə görə, universitet rəhbərliyi hər imtahanda onlardan bir fən üzrə ortalama 150-200 manat pul yığır. Təqribən nə az, nə çox 700-800 manat hər semestrdir. Bunun üzərinə gəlirik təhsil haqqını və vay valideynlərin halına. Can, anan ölsün, ayram atan, anan ölsün. Sonra da bu tələbələrdən alim olmalarını gözləyirik. Nəysə, pulu verməkdən imtina edənlər isə standart təhdid olan universitetdən qovulma ilə təhdid edilirlər. Tələbələrin dediklərinə görə kollecdə vəziyyət bundan da betərdir. Universitetin rektoru İqtisad Elmləri doktoru professor Eldar Quliyevdir. 2011-ci ildən Azərbaycan Kooperasiya Universitetinin rektor postunu ələ keçirən Eldar Quliyev 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış Milli Məclisinin deputatı seçilib və parlamentin Aqrar Siyasət Komitəsinin sədr müavinidir. Deyilənə görə universitetdə yığılan vəsaitə rektor şəxsən özü nəzarət edir. Səsini çıxaran oxuyan tələbələri isə pul verməsən, onsuz da qiymət almayacaqsın. Get kimə istəyirsən, şikayət et, deyirlər. Onda mən sizdən şikayət edəcəm. Ged ara, vicdanım haqqı baxası şikayət edəcəm. Bax, mən edəcəm, gələk. Millət vəkili bir müddət öncə biznesmen kürəkəni Abbas Səfərovun qanunsuz əməllərinə görə mətbuatın gündəminə gəlmişdi. Necə deyərlər, kürəkən ocağa gələr.